Sumqayıt şəhərindən Vüsalə İsmailova Kanal 13-ə müraciət edərək iş yerindən çıxarılmağı ilə bağlı problemini bildirdi. Belə ki, Vüsalə xanım iddia edir ki, artıq bir müddətdir ki, əsas gətirilmədən müdürün tapşırığına əsasən onu işindən azad ediblər. İki uşaq anası olduğunu deyən qadın sosial təminatının aşağı olması səbəbiylə övladlarının təhsil haqqını ödəyə bilmədiyini söylədi. Bununla bağlı etdiyi müraciətlərin isə cavabsız qaldığını bildirdi. Mən İsmailov Vüsalə Sumqayıt şəhər sakiniyəm. 2 il yarımdır ki Sumqayıt şəhəri Intertekstil fabrikində işləyirdim. 2016-cı il dekabrın 12-sində xəbərim olmadan, əmrim, əmək kitabçam, son pul haqqı hesabım mənə təqdim olunmadan işdən çıxarılmışam. Ayın 13-ü işə tezdən getdiyim halda mühafizədən işə buraxılmadım. Səbəb soruşdum, bildirdilər ki, Şakir müəllimin əmridir, əraziyə buraxılmırsan. Bir gün öncədən sex rəisi ilə xırda mübahisə etdik. Ventilyasiya sisteminin olmamasından işçilərin çimən qarışıq, tozlu sexdə işləməyimizi bildirdim. Düşünürəm ki, demokratik söz azadlığı olan bir ölkədə yaşayırıq. Niyə mən öz etirazımı bildirməməliyəm? Ümumiyyətlə, müqavilə bağlayırlar işçi ilə. Müqavilədə saat 9 tamında işdə olmalıyıq. Amma bizi çağırırlar 8:30-da. Sonra 8 saat iş saatında bizə gündə bir dəfə yemək vermirlər. Vermirlər yemək. Günorta yeməyi verilmir. İnsanlar evindən gətirdikləri bir parça çörəyi o tozlu sexdə matozlu maşının arxasında yeyirlər. Yeməkxanada yeyilmir, çünki yeməkxana işləmir. Bəli, müəssisənin direktoruna özünə sərf elədiyi tərzdə sex rəisi çatdırıbdır, o da məni işdən azad edibdir. Ümumiyyətlə, direktora kim nə çatdırırsa, soruşmadan, araşdırmadan insanları işdən çıxardır. Direktorun qohumu Qasımov Xəyyam, kadrlarda işləyən Abbasov Bikə, o müəssisədə at oynadır. Artıq ikinci aydır işsizəm, iki evladım var, ödənişli təhsil alırlar, az təminatlı ailəyəm, heç bir sosial yardım almıram. Özüm şəxsən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 qaynar xəttinə müraciət etmişəm məktubla. Heç bir xeyri yoxdur. 200 manat əmək haqqı verib də ayaq yolu yumaqdan çörək pulu çıxan vətəndaşı işdən, ağır statiya ilə işdən çıxarmaq nə deməkdir? Bu suala cavab axtarım. Yəqin ki, bu sualın cavabını Şakir müəllim bilir, müəssisənin direktoru və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümova vermək lazımdır ki, bu qədər özgüvənliyi Şakir müəllimə düşünürəm ki, o veribdir. Sonda onu da xatırladaq ki, deyilənlər Kanal 13-ün mövqeyini əks etdirmir və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.